Salam değerli izleyiciler, değerli tamaşaçılar. Güney Azərbaycan Televiziyasının efirində yayınlanan bizim mövqe verilişinin növbəti canlı yayın buraxılışında hər birinizi xoş gördük. Studiyada mənim aparıcınız Rusif Məmmədsoy. Və mən Züriyə Qarayeva. Gündəmimiz olduqca zəngindir. Siyasi proseslər, Cənubi Qafqazın təhlükəsizliyi məsələsi və digər mövzularda bugünkü buraxılışımızda biz danışacaq. İlkin bölməmizdə isə əsas gündəmin aparıcı mövzularından biri olan 5 aprel tarixində Avropa İttifaqı, Ermənistan və ABŞ rəsmiləri arasında keçiriləcək konfransla bağlı olacaq. Çünki sıradan bir konferans kimi görünsə də, əslində konferansın məzmunu birbaşa olaraq Ermənistanın silahlandırılması və həmin görüşdə, həmin konferansda hərbi paktın imzalanması ilə bağlıdır. Dəyərli izləyicilər, bugünkü efirimizin qonağı, araşdırmaçı jurnalist, çox hörmətli Həmid Herisçidir. Ancaq müzakirəmizə start verməmişdən öncə, əvvəlcə bir sujetimizi izləyək. Ermənistan ölkə kimi mövcudluğunu qorumaq üçün bölgədə gərginliyin artmasında maraqlıdır və rəsmi İrəvan çalışır ki, bu gərginliyi Avropa İttifaqı, ABŞ, İran və Rusiyanın əli ilə yaratsın. Gərginlik Paşinyana və ermənilərə növbəti 100 ildə yeni himayədar seçmə imkanı verəcək. Hal-hazırda pis vəziyyətdə qalan erməni cəmiyyəti qərbə yoxsa quzeyə üst tutmaq uğrunda ciddi müzakirələr aparır, seçim etməyə çalışırlar. Soros layihəsi olan Paşinyan hakimiyyəti təbii ki, qərbə İnteqrasiyanın tərəfdarıdır və bu istiqamətdə Ermənistan cəmiyyətinin hələ ki çoxluğunu inandıra bilmir. Amma bu prosesin özü Paşinyan hakimiyyəti üçün ciddi təhlükələr yaradır. Bu təhlükənin mənbəyi isə quzeydən Rusiya və güneydən İrandır. Ona görə Paşinyan eyni anda hər iki ölkə ilə ipləri kəsməyə tələsmir. Fikir verirsinizsə, Paşinyan hökuməti Rusiyaya qarşı atdığı addımları İrana tətbiq etmir. Əksinə, Moskvadan fərqli olaraq Tehran hökuməti ilə daha ciddi əməkdaşlığa üstün verir. Maraqlı odur ki, Tehran da Paşinyanın Qərb və ABŞ ilə bağlı bölgədə apardığı oyunlara Rusiyadan fərqli olaraq dözümlü yanaşır. Bunun da təbii ki, səbəbləri var. Birincisi, İrəvan İranı etibarlı nəfəslik gördüyü kimi, Tehran da Ermənistana qərbə çıxışının təmin edəcək bir ölkə kimi baxır. O cümlədən, İran Rusiyadan fərqli olaraq Ermənistanla Azərbaycana qarşı daha agresiv siyasət aparır. Yəni, İran və Ermənistanın Azərbaycana qarşı yürütdüyü düşmən siyasəti paraleldir və uzlaşdırılır. O cümlədən, Tehran erməni diasporasının əli ilə qərblə, əsasən də Fransa ilə əməkdaşlığa can atır və İranın buna nail olması üçün bütün imkanlar və göstəricilər var. Fransanın Ermənistandakı səfirinin İranla ermənilərə görə əməkdaşlıq etdikləri, həmrəy olduqları barədə etdikləri məhz bu amala xidmət edir. Bu baxımdan Ermənistanın Qərb və ABŞ ilə əməkdaşlığı Rusiyadan fərqli olaraq İranı qıcıqlandırmır. Əksinə, bu əməkdaşlığa göz yumurlar. Digər tərəfdən Avropada özünə lider dövlət deyən Fransaya da ermənilərə görə İranla əməkdaşlıq əlverişlidir. Çünki Fransanın Ermənistana operativ yardımlar etmə imkanı yoxdur. Bunun üçün Fransanın və ABŞ-ın bölgədə Ermənistandan başqa müttəfiqi də lazımdır və bu müttəfiq Ermənistana daha yaxın olmalıdır. Bölgədə isə ermənilərə görə Azərbaycanla xoş əlaqələri pozmaq istəyən tək ölkə İrandır. Bu baxımdan da İranın Ermənistan, Fransa, ABŞ üçbucağında rolu və yeri müəyyən edilib və Tehran bu rolunu oynamağa çalışacaq. Əgər Rusiya təbii ki imkan versə, rəsmi Moskva Paşinyanın bu kaprizlərinə sınırsız dözüm göstərəcəyinə inanmaq biraz fantastik görsənir. Bunu biz Moskvanın getdikcə sərtləşən ritorikasından da görə bilirik. Əvvəllər Paşinyana qarşı daha çox Rusiya mediasında, televiziyasında propaganda aparılırdısa, artıq Lavrov səviyyəsində sərt fikirlərə, hədə qorxulara rast gəlmək olur. 5 apreldə Brüsseldə Paşinyanla ABŞ və Avropa İttifaqı rəsmilərinin görüşü yaxınlaşdıqca Moskvanın ritorikasındakı sərtlik daha da artır. Və biz artıq Rusiyanın əksər rəsmi qurumlarında təmsil olunan şəxslər tərəfindən Paşinyana Ermənistan dövlətinin yaranması ilə bağlı dedikləri tarixi xatırlatmalara şahid oluruq. O cümlədən Ermənistan dövlətinin gələcəyini şübhə altına alan fikirlər də artıq Rusiya mediasının gündəminə oturub. Bu baxımdan sujetin əvvəlində qeyd etdiyimiz kimi Paşinyan hal-hazırda ciddi dilemma qarşısındadır və Ermənistanın növbəti 100 il ərzində kimin himayəsi altında olacağı barədə çabalar göstərir. Müzik
Değerli tamaşaçılar, onu da diqqətinizə çatdırım ki, bundan sonra, bugündən etibarən bizim mövqe verilişini həftənin 5 günü saat 19:00-dan başlayaraq 1 saat yarım müddətində qonağınız olacaq. Və onu da qeyd edeyim ki, hazırda bizi siz həm uydu, yəni Peyk, həm də YouTube platforması üzərindən izləyirsiniz. Sizi maraqlandıran xüsusi suallar olacaqsa, Günas TV-nin təbii ki YouTube səhifəsinə daxil olaraq o suallarınızı da ünvanlaya bilərsiniz. Az önce hakkında bahsettiğim 5 aprel tarihinde Avropa İttifaqı, Ermənistan ve ABŞ rəsmiləri arasında keçiriləcək görüşün məzmunu tam olarak neden ibarətdir? Bu mövzumuz etrafında studiyamızın qonağı, araştırmacı jurnalist Həmid Herisçi ile müzakirə aparacaq. Hörmətli Həmid Bey, hoş gelmesiniz. Sizi studiyamızda görməkdən çox şadıq. Həmid Bey, dediğim kimi bu konferans heç də sıradan bir konferans deyil. Ən azından Azərbaycan Xarici İşlər Nazirliyinin məxsusi tədbirlə bağlı yaydığı açıqlamanın məzmunu da bizə bir mənalı şəkildə deməyə əsas verir ki, Bakının əlində Avropa Sülh Fondunun Ermənistana hərbi yardımlar etməsi ilə bağlı, eləcə də müvafiq tədbirdə hərbi paktın imzalanacağı ilə bağlı ciddi faktlar vardır. Eləcə də 5 oktyabr tarixində də bu istiqamətdə Ursula von der Leyen'in Avropa Komissiyası sədrinin açıq şəkildə bəyanatları olmuşdu. Əlbəttə ki, məqsədin, hədəflərin nədən ibarət olduğu artıq mərhələli şəkildə bu kimi proseslər baş verdiyinə görə bizə məlumdur. Əsas suallardan biri Azərbaycanın hansı adekvat reaksiya verəcəyi ilə bağlıdır. Bəli. Çox razıyam suallarınızdan. Doğrudan da həyat, daha doğrusu siyaset, tale yenidən Azərbaycanı imtihana çəkdi. 44 günlük müharibə dövründə biz bölgeye, belki de bütün dünya bədən tərbiyəsi dərsi keçdik. İndi isə görünür Azərbaycan dünya geosiyaset, geopolitika dərsi keçməlidir. Doğrudan da gəlin realist olaq. Qarşı durma dövrü başladı. İndiyəcən əməkdaşlıq dövrüydü. Yəni Avropa ilə, sivil dünya ilə Azərbaycan əməkdaşlıq siyasətini seçmişdi. Bu siyasəti dəyişənlər, onu qarşı durmaya çevirənlər biz deyilik. Başqa qara ərcəkli əllərdir, siyasətçilərin əlidir. Yaxşı, gəlin düşünək, bizim əlimizdə hansı silah var, bizi qarşı durmaya çəkirlər. Hərbi silahları biz gördük 44 günlük müharibə dövründə Azərbaycan Haroplardan istifadə etdi, bayraktarlardan istifadə etdi, bunu gördük. Frezoloji silahlar var, məsələn, Cənab Erdoğan həmişə deyir, bir gecə gəliriz bu, frezoloji silahdır. Var təbiət silahları, şəfəqdə hücum, 44 günlük müharibə, şəfəqdə hücumda başlayır. O vaxt ki, günəş şüaları düşmənin düz gözünə vurur, o vaxt hücuma keç, düşmən kör olacaq. Azərbaycan bunları eləyib, bu silahlardan istifadə eləyib, uğurla. Yəni biz hərbi silahdan uğurla istifadə etdik. Biz təbiət silahından, günəşin şüalarından ilk günəş şüaları düşmən gözünü, düşmən optikasını kör eləyəndə biz hücumu keçmişik. Mən artıq bu detalları açıram. Yaxşı, Azərbaycanın əlində hansı silah var? Geopolitik silah deyirlər. Coğrafi silah. Bəli, bizim əlimizdə çox ciddi coğrafi silah var. Məsələn, ondadır ki, dünya xəritəsini tən ortadan yaran Qövs var, meridian xətt. Bu başlayır Şimal Buzlu Okeanından, keçir Rusiya ərazisinə, keçir Azərbaycandan, sonra İranı. Düz xətti, üç ölkədən keçir, meridian xətt. Rusiyadan artıq bugün Avropa təyyarələri, Amerika təyyarələri keçə bilmir. Bilirsiniz mənzərə, İrandan da keçə bilmir. Dəhliz bizdədir, nəfəscik bizdədir. Yəni biz o qədər də silahsız deyilik. Bizim hərbi silahlarımız bəli yetməz Avropadan qarşı durmaq. Ancaq bax bu Haushofer qövsü, nə üçün mən bunu deyirəm? Çünki vaxtı ilə ötən əsrin 20-ci illərində bu qövsü Karl Haushofer adlı Alman geopolitiki tapı, coğrafiya, coğrafi siyasət geopolitiki buradan başlayır. Əlbəttə siyasət olaraq adlandırmışdır. Heartland Azərbaycandır, dəqiq. Sizi inandırıram ki, hətta məşhur rəssam Salvador Dəli 42-43-cü illərdə bu geopolitik uşağın doğuşu adlı bir şəkil çəkir. İndi həmin şəkil NATO qərargahını bəzir, elə belə deyil. Xartləndi göstərir. Bu xətt düz Azərbaycandan keçir. Nəfəscik bizim əlimizdədir. Biz qorxmamalıyıq bu silahdan. Müəyyən qədər istifadə etməliyik. Nəyə görə etməliyik? Çünki vaxtı gəldi. 2010-cu ildə mən bu silahı reanimasiya elədim. Yəni bunun tapanı mən deyiləm. Karl Haushofer-dir. O tapmışdı ki, dünyanı tən ortadan yaran Qövs var, Stalingrad döyüşü 42-43-cü illərdə. Bəs bu xəttin ortasından gedir. Ancaq bunu çox gizlədi bilər. Çünki çox sadədir. Ancaq bunu anlayan adam artıq başa düşər. Heartland gizlidir.
O dünyanı tən ortadan yaran o geopolitik qövsken ona Haushofer qövsü deyik de. Bak bu çok gizli bir xeritelerde, hərbi xeritelerde geopolitik xeritelerde, əsr geopolitik xeritelerde gizli olur. Çünkü gördünüz ne kadar sadedir. Ancak çok da öldürücü bir silah. Bu silahın bir tətiyi Azərbaycanda, bir tətiyi. Bu, yani ki biz bəli beynəlxalq daşımaçılıq kanunları var. Azərbaycan üzerinden çok büyük bir hava trafiki geçir. Bir gün İtalya'dan, Fransa'dan, bütün Avropa'dan Çin'e, Orta Asya'ya giden bir tane yol var, o da Azərbaycan üzerinden. Aslında Turan yolu diye, Zengezur yolu diye, yerüstü navigasyonun bir o kadar da əhəmiyyəti yoktu. Bir gün 21. əsrdə en ciddi silah sənin hava ərazindir. Sənin hava ərazindən keçən beynəlxalq logistikadır. Beləliklə Azərbaycan bəli beynəlxalq imza qanunlara biz imza atmışıq ki, əngəl törətməyəcəyik və s. və s. Ancaq trafik çox güclüdür. Çox güclü. Xüsusən Rusiyayla müharibə başlayandan sonra. Yəni bizim də dispetçerlər baxırlar bu yola. Mən bilmirəm indi o Azərbaycan yenə də əvvəlki kimi bu yola belə can qanla qulluq eləyəcək. Yaxud biz də oradan da göz yumacağız da təyyarələr də gedir də bizim düşmənçilər. Yəni göydə mən demirəm, mən bir xəbərdarlıq eləyəm. Ancaq mənə elə gəlir ki, Azərbaycanın həvəsi ölə bilər. Bax, bu beynəlxalq belə deyək, müqavilələrə sədaqətli qalmaqdan ötürü. Beləlik əlimizdə silah var. Yəni gəlin özümüzü o idmanda olur, sən çəkicək. Çünki gəlin boynumuza alaq, qarşımıza da Avropa Birliği dayanıb, qarşımızda Amerika dayanıb. Ancaq bütün Amerika deyil, bütün qərb deyil. Bir dəqiqə, bax, Parisdir, New Yorkdir, Washington deyil, Texas deyil, liberal klubdir. Dünyada həm də birisində bir də var, belə deyək də, konservativ klub. Konservativ klub Azərbaycan tərəfindədir. Bu Londondir, bu sözsüz ki, Washingtondir, bu Texas'dır, digər ölkələrdir. Gəlin, üzərimizə gələn liberal klubdur. Gəlin bundan qorxmayaq, özə siyahı da tam deyil. O Avropa Birliği, nə bilim, şey, o Amerika. Buna biraz sonra İran da qoşulacaq. Bundan sonra Hindistan qoşulacaq. Daha doğrusu Hindistan yox, Hindistandakı Zərdüşt icması. Tata şirkəti. Beynəlxalq daşımaçılıq bir şirkəti quracaqlar. Necə West India var idi 16, 17, 18-ci əsrdə daşımaçılıq. Bunlar qövs qurmaq istəyirlər. Bunların da qövsü var. Ancaq bizim Haushofer qövsümüz daha mükəmməldir. Mən 2010-cu ildə Rusiyanın Regnum İnformasiya Agentliyinə bu haqda bir müsahibə vermişdim. Top kimi patlamışdı bu məqalə. 75 saytda çap olunmuşdu. Yəni elə belə deyil. Azərbaycan yenidən bax bu Karl Haushofer mirasını dirildə bilər. Bizim qövsümüz daha mükəmməldir. Bizim, çünki bilirsiniz necədir? Siyasətdə hansı qövsdəsən? Bu qövsdə bizim qövsümüz dünyanı yarır. O qılıncdır. Onlar ki qılıncdır. Onlar ki balaca bıçaqdır. Üzr istəyirəm. Deməli çox vacib məqamlara toxundunuz. Bəli, Azərbaycanın əlində çox ciddi təsir rıçaqları var. Ancaq bu təsir rıçaqları sadəcə bununla yekunlaşmır, razılaşmıram. Çünki həm də burada logistika məsələsi var, həm də enerji məsələsi var. Məsəl üçün Rusiya-Ukrayna savaşının yaratmış olduğu reallıqlar var. Amerika Birləşmiş Ştatları böyük güclümü, çox böyük güclü. Siz də qeyd etdiniz. Çəki məsələsi var. Bunu idmanla da bir müqayisə edə bilər. Ancaq incə məqamlar da var. Çox incə detallar da var. Misal üçün, O'Brien'in Azərbaycan əleyhinə səsləndirmiş olduğu fikirlərdən sonra nə baş verdi ki, misal üçün, Amerika Birləşmiş Ştatları Azərbaycanla konsensus əldə elədi, Azərbaycanın şərtlərini qəbul olundu. Misal üçün, Azərbaycan tərəfi bildirdi ki, Antony Blinken diqqətinə çatdırdı ki, Azərbaycanlı diplomatların Amerikaya görüşləri təyin olunmalıdır, təmin olunmalıdır. Yəni, Amerikanı biz həm də nəyə görə, misal üçün, bu konsensusa dəvət edə bildik? Biz siz yenə də dedim ki, üzərimizə gələn bütöv Amerika deyil. Bütöv qərb deyil, liberal klubdur. Bəli. Konservativ klub Azərbaycanla çox ciddi müqavilələrlə, neft-qaz anlaşmaları, Azərbaycanın bilirsiniz necədir, şərqdən qərbə gedən trafikdə çox qəşəng logistikası var, əngəllərimiz yoxdur. Şimaldan cənuba gedən yolda da biz dominantıq, biz xartlandıq, ürəkik. Yəni bundan qorxmayaq. Deməkdən mən diqqətinizə çatdırıram başqa bir məqam. Əslində, bax, bu tandemin yaranması 5 apreldən başlayır 2018-ci ildən. O dövrdə Avropa İttifaqı, o cümlədən ilk növbədə dirijor çubuğu burada Fransanın əlindədir. Salon Zura baş verir, özü Fransa vətəndaşıdır. Diplomatik fəaliyyət olub. Bəli, vaxtı ilə
Fransa'nın müdafiə senatında müdafiə komitəsinin sədri olub. İndi orada nəticəmizi çıxardı. O gəlir, Fransa vətəndaşı olub, prezident seçilir Gürcüstanda. Sonra Nikol Paşinyan biraz keçməmiş Ermənistanda hakimiyyətə gəlir. Gəlir, qəşəng gəliblər. Əməliyyat, bu əməliyyatdır. Yəni bu dosiyədir. Gəlin açıq danışaq. Yəni bu düşünülmüş bir dosiyədir. Pillə-pillə həyata keçirilir. Bu logistikadır. Çünki Gürcüstanın dərin limanları var Qara dənizdə. Okean laynerləri yaxınlaşa bilər. Bu logistik, mallar, daşımaçılıqdan söhbət gəlir. Batumiya və yaxud orada olan Ziqduydiya, digər yerlərə böyük okean laynerləri gələcək, yüklər daşınacaq Dunay çayı vasitəsilə. Avropaya keçəcəklər Zəngəzurdan İrana, oradan Hindistana, Mumbai, Bombay, Bəndər Abbas, digər artıq bu infrastruktur hazır, birazdan səhimlər bir cəmiyyət də açacaqlar. Gəl, buna biz hazır olmalıyıq. Dünya borsalarında həmin şirkətin səhimləri müəyyən qədər artıq çıxarılıbsa da bu siyasi iqtisata keçdi yavaş-yavaş. Ancaq Azərbaycan da cavab verəcək. Bizim cavabımız göydə olacaq. Çünki Turan səması, Orta Asiya gedən bütün trafik Azərbaycandan keçir. Buna görə də mənə elə gəlir ki, Türk dövlətləri arasında Türk səması, Turan səması burada Avropa İttifaqına, Amerika İttifaqına yaxşı cavab ola bilər. Çünki dünyada cəmi iki təyyarə şirkəti var. SAS, Avropa Aerokosmik Agentliyi, mərkəzi Tuluza'dadır, Fransa'da. Digər isə Boeing Lockheed'dir. Azərbaycan, bax bu Turan səmasına Lockheed'i dəvət eləyə bilər ki, digər Türk Respublikalarda müqavilələr elə bunlarla bağlı. Beləliklə, Turan səması, Çin səması, Azərbaycanda biz birdən-birə SASA, Avropa Aerokosmik, yəni aerobası buraxan şirkətə cavab verilmiş olar. Çünki İran da vaxtı ilə 2015-ci ildə öz növ dosiyasını hansı şərtlərlə imzalamışdı ki, İran səması açılır, İran neftini satır, əvəzində 300 dənə bax bu Airbus alır. Biz məsələn buna bir cavab vararaq deyərik ki, Türk cümhuriyyətləri boyun qalır. Bildiniz necədir? Belə, bilsiniz necə? Yəni, eyni çəkilib, böyük bir biznes. Bu biznes müharibəsidir. Bu artıq hərbi müharibə deyil, bu marksizmin dediyi siyasi iqtisaddır. Azərbaycan buna hazırdır. Buna görə də ötən il aprel ayında ilə Boeing şirkətinin sədr müavini gəlib bizim cənab prezident İlham Əliyev ilə görüşmüşdü. İlham Əliyev, siz bilirsiniz ki, MIGIMO'da təhsil alıb, MIGIMO'da geopolitika dərsləri keçirilir. Çox yaxşı bilir siyasi iqtisad nədir. Çoxdandır ki, cənab Tokayev Azərbaycana gəlib. Şövkət Mirzəyev, bilirsiniz ki, Daşkənddə çox məşhur avia sənayesi var Sovet dövründən. Qalma, Orta Asiya aeroportda böyük investisiya fondları aça bilərik. Biz Turan səmasını səhəmləşdirə bilərik. Bu səhəmlər ata bilərik dünya borsasına. Yəni yeni daşımaçılıq şirkəti ki, indi Avropa bizə qarşı açacaq. Biz də buna qarşı, bax bu cür alternativlər yaratdıq. Bəli, bəli. Azərbaycanın gördüyümüz kimi bu cür silahları var. Prezidentimiz geopolitikanı, çox geopolitik o dirijor çubuğunu çox yaxşı havada oynadmağı elə bugün qılınc lazımdır, bugün dirijor çubuqları lazımdır, qələmlər lazımdır, göyə qalxsın. Bunlar hamısı bizdə bax bu dosiyələr var. Azərbaycan hazırdır. Bizim Karl Haushofer mirası ilə əlaqədar, bayaq dediyim, geopolitik silahımız var. Azərbaycanın geopolitik silahı var. Təbiət dedim, bu çox ciddi bir məsələdir. 44 günlük müharibə göstərdi ki, biz hərbi silahlardan, ən müasir smart, 21-ci əsr silahlarından Azərbaycan istifadə etdi. 4-cü və 5-ci nəsil silahı. Bəli. Biz lazım gələndə frazioloji silahlardan da istifadə etdik. Bir gecə gəlirik biz. Həmişə deyirdik gəliriz. Psixoloji müharibə. Bəli, psi silah deyirlər buna. Psixoloji silah. Biz şəfəqdə hücum elədik. Yəni ki, bu da çox gözlənilməz idi. Səhər vaxtı kör etdik. O düşmənin bütün optikasının gözlərini və s. Bunlar hamısı know-how-lardır. Bəli, biz büyük həmin coğrafi silahdan, Karl Haushofer'in dediyi dünyanı tən ortadan yaran, bax o qövsdən istifadə etməliyik. Biz göstərməliyik ki, bəli biz bu dəhlizi qulluq edirik, təyyarələr, biz NATO'nun bütün təyyarələri, Amerikanın bütün təyyarələri, qərbdən şərqə, şərqdən qərbə, məsələn Azərbaycan üzərindən, budur Zəngəzur dəhlizi. Əslində, məsələn deyim ki, biz deyirik ki, daşımaçılıq Zəngəzur. Əslində o biz Bakının üzərindədik ki,
bu hava trafiği çok gürdü. Çok gürdü Azerbaycan kimi bu Gürcistan'dan gelir, Azerbaycan'dan geçir Orta Asya vesaire. Azerbaycan müəyyən redaktalar etməlidir. Bəli, biz əgər bizi qarşı durmaya çəkirlərsə, bu qarşı durmaya çəkişdir. Ancaq gördüyümüz kimi bizim axı alternativimiz var. Bizim cavab vermək qüdrətimiz var. Kimin ağlına gələrdi ki, Azərbaycan bəli, pualarla 21-ci əsr müharibəsi etdik. Demək, biz müasir dünyadan qarşı durmaya hazırıq. Biz müasir silahlardan istifadə etmişik. Nəinki hazırıq, konturlarını biz çizirik. Bəli, cənab prezident İlham Əliyev dünyanın ən müasir hərbi müharibəsinə aparıbsa, sizcə siyasi iqtisad, səhmdar cəmiyyətlər, Lockheed və SAS şirkətlərini qarşı-qarşıya qoymaq Azərbaycan qoya bilər. Həmid bəli, qoya bilər Turan səmasını səhmləşdirməklə. Burada çox önəmli məsələlərdən birini düşünürəm ki, qeyd eləməyimiz vacibdir. Az öncə liberal klubun hücumundan və hədəflərindən danışdınız və bu hədəflər içərisində əslində hədəf alınan bölgələrdən biri də həm də İrandır, ölkələrdən biri də həm də İrandır. Amma buna baxmayaraq İran Bakıdan fərqli olaraq təəssüflər olsun ki, çizilən bu ssenarilərdən sanki xəbərsizdir. Çünki bugünə qədər mərhələli şəkildə, maksimum şəkildə Ermənistana hər cür dayaq göstərilib İran tərəfindən, gizli və aşkar şəkildə İrəvan dəstəklənib. Amma bugün elə 5 aprel konferansı da orada imzalanacaq olan hərbi pakt da bizim deməyimizə əsas verir ki, demək ki, Ermənistan İranın özünü də hədəf alacaq, təhlükəsizliyini sual altına alacaq, istənilən ssenaridə yer ala bilər. Belə olduqda deyə bilərmi ki, Tehran ümumiyyətlə bu cür ssenariləri qiymətləndirmək bacarığında deyil? Əvvəla İran bu yaxınlarda Parisdəki səfirini dəyişdi. Səfirin dəyişməyi çox ciddi bir məsələdir. Göstərir ki, İran artıq Avropada İslamçı siyasət, yəni Xomeyninin dediyi o siyasəti yürütməyəcək. Artıq Avropa cəbhəsində belə deyək, traktında humanist, dırnaq arası humanist, Avropa pərəst, Ariana, yəni biz Hind-Avropa xalqıyıq, biz mədəniyyət xalqıyıq, İranda silsilə tədbirlər başlayıb ki, biz mədəni ölkəyik, Ermənistanı qatırlar, bura Avropanı qatırlar. Ancaq İran unutmamalıdır ki, Azərbaycan ona, bax bu Karl Haushofer xəttində Azərbaycanla əməkdaşlıq imkanları var İranın. Rusiya ilə əməkdaşlıq var. Rusiya, Azərbaycan, İran bu xəttə dominantdır. Azərbaycan, məsələn, İran başa düşməlidir ki, Azərbaycan öz geopolitik siyasətində ona önəmli yer verir. Biz İranı inkar etməməliyik. İran bizim qonşumuzdur. Çox böyük geopolitik çəkisi ağır bir ölkədir. Karl Haushofer qövsündə, dediyim mən, onun yeri var. İndi İran özü seçsin. O balaca bir qövs, Gürcistan, Ermənistan, Zəngəzur keçir. Ha? Bir də var ki, bütün dünyanı ortadan yaran bir xəttdə bizimlə müttəfiq olmaq. Siyasət odur ki, sən gedək düşmənindən də istifadə edərsən. Mənə elə gəlir ki, Avropa Çin səddi çəkməməlidir. Bax, bizi demokratlar nə üçünsə Berlin divarı tikmişdilər, ya daha doğrusu sesləri tikmişdi, demokratlar göğünü dağıdılar. Bir gün Majino xətti çəkmək bəli. Avropanın ortasında, daha doğrusu Qafqazda. Bugün Avropadakı qarşı durmaları Qafqaza daşımaq. Avropa, Amerika öz qarşı durma modellərini Qafqaza daşımaq istəyir. Bu çox təhlükəlidir, çünki biz bunun nəticələrini Ukraynada gördük. Allah eləməsin ki, Bakı Azərbaycana, daha doğrusu bizim sərhədlərimizə daşınsın. Bizim, yenə də deyirəm ki, böyük təcrübəmiz var. Böyük təcrübəmiz var 44 günlük müharibədə, digər qarşı durmalarda biz əməkdaşlıq istəyirdik. Ancaq əgər bizi qarşı durmalara çəkirlərsə, Azərbaycanın bayaq dediyim kimi cavab verməyə çox böyük imkanları var. Artıq bu barədə düşünməyə, bu barədə redaktə işlərinə keçməyə məncə biz hazır olmalıyıq. Aydındır, çox təşəkkür edirəm Həmid bəy dəyərli fikirləriniz üçün, dəvətimizi qəbul edib iştirak etdiyiniz üçün. Minnətdaram bəy, çox sağ olun, var olun. Dəyərli tamaşaçılar, müzakirəmizə Türkiyədə başdan 31 mart bələdiyyə seçkilərlə davam edəcəyik. Efirimizin qonağı isə Real Partiyasının icra katibi, iqtisadçı, ekspert, çox hörmətli Natiq Cəfərli olacaq. Ancaq müzakirəmizə keçməmişdən öncə qısa bir sujetimizi izləyək. Türk
Türkiyədə 31 mart 2024-cü ildə bələdiyyə seçkiləri keçirildi. Seçkilərin ilkin nəticələri açıqlanıb. Səslərin 99,45% sayılandan sonra CHP 37,72% səslə liderdi. Bu nəticələrə görə CHP-nin bələdiyyə seçkilərində qalib gəldiyini demək olar. CHP-nin əzəli rəqibi ötən il prezident və parlament seçkilərində qalib gələn hazırki iqtidar AKP 35,52% səslə ikinci ən çox səs toplayan partiya olub. Yenidən Rifah 6,18%, DEM partiyası 5,65%, MHP isə 4,98% səs toplayıb. CHP İstanbul, Ankara, İzmir kimi 3 mühüm megapolisi əlində saxlaya bildi. Belə ki, Ankarada CHP-nin güclü namizədi Mansur Yavaş 58,80% səslə AKP namizədi Turqut Altınoku, İstanbulda Əkrəm İmamoğlu 50,79% səslə Murad Kurumu, İzmirdə isə Cəmil Turqay 48,62% səslə Hamza Dağı üstələyib. Digər diqqət çəkən məqam isə Bursa kimi mühafizəkar və sağmeyilli AKP-nin qalası sayılan şəhərin itirilməsidir. Siyasi şərhçilərin fikrincə, Türkiyədə keçirilən bələdiyyə seçkiləri ötən il Erdoğanın qələbəsi ilə bitən seçkidən sonra həm iqtidar, həm də müxalifət üçün həlledici amil daşıyırdı. Müxalifət üçün bu seçki məğlubiyyətin əvəzini çıxmaq, həm də qarşıdan gələn növbəti seçkilərdə əlini daha da gücləndirmək üçün əhəmiyyətli idi. Hakim partiya olan AKP üçün isə prezident və parlament seçkilərində qələbəsini tamamlamaq, müxalifət üzərində yekun qələbəni təmin etmək idi. Bu baxımdan İstanbul və Ankara Böyükşəhər Bələdiyyəsi hər iki tərəf üçün önəmli idi. Amma seçkilərin nəticəsi hakim AKP-nin planlarını və arzularını reallaşdırmadı. Dediyimiz kimi, seçki nəticələrinə görə CHP bələdiyyələr uğrunda apardığı mübarizənin qalibidir. Xüsusilə İstanbul və Ankaranı yenidən əllərində saxlamaları CHP-nin qarşıdan gələn parlament və prezident seçkilərində əlini yüzləndirdi. Və bu qələbə CHP-liləri illərdir Erdoğana məğlub olmaq durumundan çıxartmaqda dəstək ola bilər. O cümlədən İstanbul Böyükşəhər Bələdiyyə rəhbəri seçilən Əkrəm İmamoğlunun post Erdoğan dövründə Türkiyənin lider ola biləcəyi perspektivini də bir daha gündəmə gətirdi. Amma CHP-nin qalib gəlməsi Türkiyəni gələcəkdə yenidən koalisiya xaosuna qaytara bilər. Belə ki, hal-hazırda CHP-nin elektoratı təkbaşına hakimiyyətə gəlməyə imkan vermir. Müttəfiqlik edəcəyi qüvvələr isə AKP, MHP ittifaqından fərqli olaraq güclü və etibarlı deyil. Bunu biz CHP-nin prezident seçkilərində yaratdığı koalisiyadan da gördük. Lakin bu seçkilər AKP-yə də 2028-ci il üçün xəbərdarlıq xarakteri daşıdığı və bunu mütləq nəzərə almağa məcbur olacaqlarını da təsbit etdi. Ümumilikdə isə Türkiyədə AKP-nin mərkəzi idarəçiliyi, CHP-nin isə yerli idarəçiliyi həyata keçirməsi kimi tendensiyanın başlandığı da müşahidə edilir. Bəli, Türkiyə növbəti sınaq qarşısında oldu. Məlum məsələdir ki, Türkiyədə bələdiyyə seçkiləri olduqca önəmli seçkilərdir və yerli idarəçilik ciddi səlahiyyətlərə sahibdir, idarəçilik sahəsidir və seçkilərin nəticələri də birbaşa olaraq Türkiyədə həqiqətən də tam demokratik, şəffaf seçkilərin keçirildiyinin həm də göstəricisidir. Və nəticələrdə CHP-nin müxalifət partiyasının üstünlük qazanması AK Partiya müqayisədə daha ciddi nəticələr əldə etməsi, əsas şəhərlərdə uğurlar qazanması əslində müəyyən suallar da yaratmış olur. Çünki mərkəzi idarəçilik bir partiyada, yerli idarəçilik isə digər partiyanın əlindədir. Odur ki, bundan sonra Türkiyədə siyasi konyunktura hansı çərçivədə formalaşacaq, daxili siyasət, xarici siyasət parametrlərinə, bundan sonra keçiriləcək seçkilərin də nəticələrinə hansı istiqamətdə təsirləri müşahidə olunacaq. Bütün bu suallar ətrafında studiyamızın qonağı Natiq bəy ilə müzakirəmizi davam etdirəcək. Natiq bəy, xoş gördük sizi. Natiq bəy, dediyim kimi, belə bir nəticənin yaşanması mərkəzi idarəçilikdə AK Partiyanın, yerli idarəçilikdə CHP-nin üstünlüyünün müşahidə olunması bundan sonrakı proseslərə, yəni ən azından siyasi, iqtisadi, geosiyasi, geostrateji formatda Türkiyənin gələcəyinə hansı təsirlər göstərə bilər? Əslində bu yenilik deyil. Bundan öncə də Ankara'da, İzmir'de, İstanbul'da CHP-nin əlində idi Amma mərkəzi hökumət, prezident və parlament, nazirlər isə AKP-nin əlində idi. Yəni, orada gerili özünü idarə etməklə mərkəzi hakimiyyətin səlahiyyətləri arasında ciddi bir
kanunverici tənzimleme var. Yani yerli hakimiyet neden sorumludur, hansı sahalara cevap deyilir, onlar çok aydın şekilde kanunlarla tənzimlenir. Belediyeler daha çok yerli halka xidmət gösterir ve mərkəzləşdirilmiş şehir təsarifatını idare edir. Yani şehrin nəqliyyat problemlerini, şehrin ulaşımı, şehrin gözelleştirilmesi, temizliği, bütün bunlar belediyenin səlahiyyətindədir ve ciddi səlahiyyətleri var. Ama mərkəzi hökumət tamam başka işlerle məşğuldur. Yani belediye seçkilərinin, məsələn, harici siyasətə və yaxud da hansısa bir formada ölkənin tutduğu mövqeyə birbaşa təsir göstermir. Ama nedir burada maraqlı olan? Maraqlı olan odur ki, Prezident Cənab Rəcəb Tayyip Erdoğan bundan öncə açıqladı ki, bu onun son seçkisidir. Yani 28-ci ildə növbəti seçkilər olacaq. Ve Erdoğan açıkladı ki, bu son seçkilerdir. Bundan sonra kanunvericiliğe göre de, konstitusiyaya göre de namizad olabilmez, prezidentliğe namizad olabilmez. Ona göre de sanki bu seçkiler hem iktidara hem müxalifete bir mesaj karakterliydi. Yani iktidara insanlar, seçiciler, seçmenler mesaj verdiler ki, 22 ildir arkanızdaydı ama iktisadi sorunlar, sosyal problemleri siz tam halledebilmediniz. Ve post Erdoğan dönemine de hazırlık gördüğünüz görünmüş. Yani bir figür çıxarda bilmediniz. Çünkü belediye seçkileri bu mənada AKP için çok ciddi bir sınav olabilirdi. Elə bir güclü figür çıxarabilirdiler ki, gelecekte hem de hamı düşünsün ki, bəli, gelecekte AKP'nin rehberliğinde de, prezidentliğe namizədə de, bu partiyanın prezidentliğe namizədə de bu şəxs olacak. Ama elə bir figür çıxmadı. Ne İstanbul'da, ne Ankara'da, ne İzmir'de. İnsanları belə deyək də ətrafında birləşdirə biləcək və gələcəyə apara biləcək bir figur çıxmadı. Bu çox nəyə görə maraqlıdır? Cənab Erdoğan'ın özünün siyasi kariyerasına baxsaq, o bələdiyyəçilikdən gəlib. Yəni İstanbul şəhərinin bələdiyyə başkanı olub, ondan sonra AKP'nin sədri oldu və 22 ildir ki Türkiyəni idarə eləyən komandaya rəhbərlik elədi. Ona görə də Türkiyə bələdiyyəçiliyinin bu mənada çox böyük önəmi var. Ona görə bu seçkilər önəm daşıyırdı. Bir tək şəhərlər uğrunda yox, 28-ci il uğrunda, gələcək uğrunda sanki mücadilə gedirdi və CHP'nin qazandığı səslərdə açığı CHP'nin tək CHP'nin səsləri deyildi. Bu həm də mühafizəkar kəsimin, yəni AKP seçməninin bir uyarısıydı, bir sarı kart göstərdi sanki futbol diliylə desək iqtidara ki, bax, bugünə qədər nə inflasiya ilə bağlı, iqtisadi problemlərlə bağlı, çətinliklərlə bağlı bir ciddi adımınızı görmədik. Və bu sizi uyarırıq ki 28-ci ilə qədər, növbəti seçkilərə qədər özünüzə çəki düzən verin. Həm də CHP-yə bir işarə idi ki, bax, əgər normal namizətlərlə çıxsanız, sizdə də dəyişim, dönüşüm olsa, bilirsiniz CHP-də, CHP partiyası Türkiyədə bir oturuşmuş seçmən kütləsinə malik idi. 25%-i keçə bilmir uzun zamandır. Bu sekülər kəsim, yəni 25%-i keçə bilmirdi. CHP indi biraz sağa açıldı, mühafizəkarlığa seçmənə doğru açıldı. Biraz millətçi ritorika gətirdi dilinə və dəyişimə getdi. Kılıçdaroğlu çox zəif bir başkanı idi, CHP'nin rəhbəri idi. Və Kılıçdaroğlu'dan sonra halk sanki CHP'ye bir kredi ayırdı. Yəni bir kredi verdi ki, bax bundan sonra görək siz nələr eləyəcəksiniz. Bundan başqa da iki önəmli faktor olur həmişə Türkiyə seçkilərində. Bir təqaüdçülər, bir de gənclər. Bak, bu iki grup Türkiyədə demək olar ki, seçkilərin taleyini həll eləyən gruplardır. Təqaüdçülər umduğunu ala bilmədilər. Yəni, indi bilirsiniz, ciddi inflasiya var Türkiyədə. Qiymətlər kəskin artır. 62% inflasiya oldu Türkiyədə. Yəni, dünyada ən yüksək rəqəmlərdən biridir. Və əməkli maaşları isə minimum yaşayış səviyyəsindədir. Yəni, orada askeri ücret deyirlər, 10 min lira səviyyəsindədir. 17 milyona yaxın insan, 14 milyona yaxın üzr istəyirəm insan Türkiyədə 10 min civarında maaş alır. Yəni təqaüd alır. Bu çox aşağıdır indiki rəqəmlərlə. Çünki Türkiyədə 4 nəfərlik ailənin yaşayış minimumu artıq 60 minə yaxınlaşır. 60 min liraya yaxınlaşır. Bax bu təqaüdçülər kütləsi, həmişə AKP-yə dayaq olan kütlə, bir hissəsi seçkilərdə AKP-yə məhz maaşların az olduğuna görə, təqaüdlərin az olduğuna görə, qiymətlərin yüksək olduğuna görə təpki göstərdi. İkinci nəsil dediyim kimi o ikinci faktor daha doğrusu gənc nəsildir. Türkiyə böyük bir dövlətdir.
85-86 milyonluq nüfuzu var. Böyük qardaş dövlətdir və gənc nəsil hər il təqribən 300-400 min yeni seçici gəlir. Yeni seçici, yəni ilk dəfə səs verənlər gəlir. Bu çox böyük rəqəmdir. Elə tək İstanbulda bu il 280 min ilk dəfə səs verən gənclər oldu. Yəni bu yarım milyondan da çox yeni gənclik, yəni yeni ilk dəfə səs verənlər artıq onlar dəyişim istəyir. Artıq siyasi səhnədə eyni insanları görmək istəmirlər. Və bu da bir ciddi bir mesaj oldu. AKP-yə də, CHP-yə də, digər partiyalara da və CHP-nin də sağ mərkəzə doğru irəliləməsi, soldan kənarlaşması ona xal qazandırdı sadəcə. Yəqin ki, bu xətt davam etdiriləcək. Yəqin ki, bu mərkəz sağa doğru CHP-nin keçidi sürətlənəcək ki, 28-ci ildə şansı olsun. Əslində, istəsələr də, istəməsələr də bu qlobal trendə qoşulmaq məcburiyyətindədir. Bəli, bəli. Tamamilə doğrudur. Çünki dünyada da artıq bu sağ trend güclənir, sağ mərkəz güclənir. Çünki sol və pseudo-liberal trend dünyada. Dünyanı müharibələrə, aclığa, pandemiyalara, nə bilim, belə çox insanlığı həddindən artıq narahat eləyən problemlərə sürüklədi. Və indi artıq yeni trend başlayıb. Bu, Avropada da belədir. Yeri gəlmişkən sağ və sağ mərkəz güclənir. Türkiyədə də biz bunu gördük. Və yavaş-yavaş bu Türkiyədə də bu trendin davamını izləyəcək. Amma çıxarılacaq ən böyük nəticə odur ki, Türkiyə başqa xaricdən, bəzən daxildən, bəzən elə Azərbaycanın içində də bəzi çevrələr var idi ki, Türkiyənin diktatura, avtoritarizm, seçkilərdə azadlıqların pozulduğu bir ölkə kimi əsasən də qərb mediasında belə tanıtmağa çalışırdılar. Türk seçicisi də, Türkiyə hakimiyyəti də buna çox gözəl cavab verdi. Tam demokratik, həddindən artıq şəffaf, müxalifətin qalibiyyətini qəbul edən, əlini sıxan və təbrik eləyən bir Türkiyə mənzərəsidir ki, bu çox gözəl bir mənzərədir. Çünki bu həm Türkiyənin gələcəyinə, gələcəkdə bu demokratik proseslərin dərinləşməsinə ümid verir, həm də iqtisadi vəziyyətin yaxşılaşacağına ümidlər yaradır. Çünki istər-istəməz Türkiyənin imic dəyişikliyi, Türkiyədə demokratik təsisatların güclənməsi, investisiyaların daha çox gəlməsinə, iqtisadiyyatda müsbət dinamikaya səbəb olacaq və bunun ümumilikdə bölgəmizə ciddi təsirləri var. Yəni demokratik bir Türkiyə bütün bölgə üçün bir mayaka, bir can atılan bir məkana çevrilir. Yəni bu çox gözəl bir trenddir və mənə elə gəlir ki, Azərbaycan üçün də, bölgəmiz üçün də çox önəmlidir bu nüanslar. Hörmətli Natiq müəllim, əslində, biraz öncə siz girişdə də bir vacib məsələyə toxundunuz, hansı ki, Sayın Erdoğan özü də bələdiyyə seçkilərindən sonra Erdoğan bu qədər irəlilədi və ciddi bir kütlə toplaya bildi arxasında, ciddi bir xalqın dəstəyini qazana bildi. Əslində, bu bələdiyyə seçkiləri mən də sizinlə tamamilə razıyam ki, Türkiyədəki gələcək mənzərənin əslində ilkin detalları, ilkin siqnalları kimi qiymətləndirilməlidir. Baxın, Cümhuriyyət Xalq Partiyasında, Türkiyə Ana Müxalifət Partiyasında Mansur Yavaş, Ekrem İmamoğlu kimi çox ciddi fiqurlar var ki, artıq ard-arda böyük şəhərlərdə nəzarəti ilə keçirdilər. İndi Türkiyənin, üzr istəyirəm, Ədalət və İnkişaf Partiyasının, AK Partinin yəni, əlində də çox ciddi əslində təsir rıçaqları var mı? Var. Ancaq bunu növbəti, tutaq ki, varisi kim olacaq Erdoğanın? Erbakan misal üçün adı hallanır. Erbakan da bu seçkilərdə, bələdiyyə seçkilərində çox ciddi dividentlər qazanmış oldu. Çox ciddi saylar qazanmış oldu. İndi AK Partinin içərisindən belə bir figur yoxdur mu? Və yaxud da indi mi onu hələ ki ön plana çıxarmaq istəmirlər? Misal üçün Hakan Fidanın da adı hallanır onların arasında. Erbakan məsələsindən başlasaq, çox maraqlı və doğru bir nöqtəyə toxundunuz. Əslində, bunlar eyni milli görüşdən, eyni gələnəkdən gələn siyasətçilərdir də. İstəyir Saadət Partisi olsun, Rifah, Yenidən Rifah, hətta AKP-nin özü də milli görüşdən gəlir. Yəni, eyni tabandan gəlirlər. O millətçi, mühafizəkar tabandan gələn partiyadır və bu seçkilərdən öncə Erdoğan Erbakana təklif eləmişdi birgə davranmağı. Amma o imtina etdi və mənə elə gəlir ki, gələcəyi düşünərək imtina etdi. Çünki bilirsiniz, Türkiyədə yəni bizim ən çox sevdiyimiz qardaş və dayaq bildiyimiz ölkədir deyə çox yaxından izləyirik. Amma Türkiyədə bir önəmli bir detal da var da. Türkiyədə siyasi partiyalar bəzən liderlərə çox bağlı olduğundan liderlər səhnədən gedəndən sonra ya istefaya gedəndən və yaxud da hakimiyyətdən gedəndən sonra həmin partiyalar o partiyalar zəifləyir. Bundan qabaq ANAP olub, bundan qabaq Süleyman Dəmirəlin partiyası olub, Turqud Özalın partiyası olub. Onlar zəifləyirlər sonradan zaman keçdikcə.
İndi sanki Erdoğan'ın da özü elan etdi ki, mən daha seçkilərdə iştirak eləməyəcəm. Yəni son dönəmidir. Yəni 28-ci ildə seçkilər, daha doğrusu siyasətdən tamam kənarlaşmaq istəyir. Yəni 28-ci ilə qədər post Erdoğan dönəmində yeni siyasi güclü sağ mərkəzçi partiyanın yenidən yaranması ehtimalı var. Və Erbakan da bunu oynayır. Yəni AKP seçmənini oynayır ki, bax indi sizin dəyərlərinizi qoruya biləcək yeni bir partiya mənəm. Yeni bir lider mənəm. Ona görə Erdoğanla birgə getməli seçkiyə. Çünki AKP seçmənin içində də narazılar var. O iqtisadi vəziyyətlərindən, maaşlarından, inflasiyadan, dolların məzənnəsindən narazılar var. Onları öz ətrafına toplamağa çalışacaq. Və mən düşünürəm ki, AKP strateji olaraq bu seçkilərdə bəlkə də növbəti varisin tanıtımını etməli idi. Amma ertələdi, etmədi. Bəli. Elə buna getmədi. Amma AKP-nin içində də çox kifayət qədər güclü kadrlar var. Tək Hakan Fidan deyil, orada Nurman Kurtulmuş var, siyasi, çox ciddi siyasi təcrübəsi olan şəxslər var. Yəni, düşünmürəm ki, AKP tabanında və AKP-nin idarə etmə kadrosunda belə adamlar olmasın, var. Amma bunun tanıtımını məncə indi etmək lazım idi. Çünki 24-cü ildi, 28-ci ildə qədər 4 il ərzində həmin o yeni lider profilinin yaradılması vacib idi. Nədənsə buna getmədilər, ola bilər Erdoğan çox təcrübəli siyasətçidir. Düşündü ki, hələ buna ehtiyac yoxdur, seçkilərə 1 il, 2 il qalmış bu addım atmaq daha məntiqlidir ki, insanların yaddaşlarında qalsın və insanlar daha çox tez və isin işlinlər buna. Amma bir şeyi yəqin ki, hesaba qatmadı Erdoğan. Çox güman ki, müxalifət çalışacaq ki, erkən seçkilərə görə baskı qursun hökumətə. Həm parlament, həm prezident seçkilərini erkənə alınması ilə bağlı ola bilər ki, yaxın gələcəkdə müxalifətdən həmlələr görə bilər. Ancaq bu da müxalifət üçün bir əks effekt verə bilər əslində. Çünki bu, mən hesab edirəm ki, bu seçkilər əslində tam da reallığı əks etdirmirdi. Bu həm də sizin də sözünüzə qüvvət, bu bir mövqe səsi ilə əslində, bir sarı kart ilə əslində. AKP-lilər belə AKP-yə sarı kart göstərmək üçün ona səs vermədilər. Yəni, bu var idi. Bəli. Amma, yenə deyirəm, Erdoğan çox təcrübəli siyasətçidir. O elə bir fəndlər və yaxud da siyasi fəndlərdən söhbət gedir. Eləyə bilər ki, hətta müxalifəti belə indiki uğurlu bir durumunu problem altına, kölgə altına sala bilər. Məsələn, yenidən yeni konstitusiya dəyişikliklərini təklif eləyə bilər. Yəni, bundan öncə altılı masada müxalifət, əsas da CHP, yeni anayasa deyirdi, düzdürmü? Gücləndirilmiş parlamentar sistem deyirdi. İndi təsəvvür eləyin ki, Erdoğan bunu təklif eləyə bilər yaxın gələcəkdə, bir neçə aydan sonra. Və müxalifət buna necə yox deyəcək? Yox desə cığallıq olacaq da, necə deyərlər? Siz uzun zamandır bunu istəyirdiniz, indi bunu Erdoğan təklif eləyir mi? Deyə yox deyirsiniz. Bu xalqda çox ciddi əks təpki doğa bilər. Əgər parlamentar sistemə geri dönüş mümkün olsa, konstitusiya dəyişiklikləri yenidən, Erdoğan baş nazir kimi davam edə bilər. Bu prezident kimi o mümkün deyil davam eləməsi. Amma konstitusiya dəyişiklikləri olsa, yenidən parlamentar sistemə keçsələr, yəni əvvəlki sistemin daha yaxşı formasına keçsələr, bu zaman davam edə bilər Erdoğan siyasi kariyerasına da, seçkilərdə də iştirak edə bilər, baş nazir də ola bilər. Mənə elə gəlir ki, belə həmlələri... Bu seçkilərin bu məcrada davam etməsi, az öncə danışdığınız istiqamətlər, yəni seçkinin nəticəsinin olmasından asılı olmayaraq, hazır ki, mənzərə az öncə də qeyd etdiyimiz kimi, Türkiyədə şəffaf demokratik sistemin, seçki sisteminin mövcud olmasından xəbər verir. Bu həm də AK Partiyanın təşəbbüsü ilə referendum nəticəsində keçilmiş olan prezident idarəçilik sisteminin də müsbət yöndə təsdiq olunması demək deyilmi sizcə? Burada biraz suallar var. Burada suallar var. Çünki Prezident Respublikasına keçid olanda ən böyük şüarlardan biri bu idi ki, ekonomidə, yəni iqtisadiyyatda dalğalanmaları parlamentar respublika, parlamentar hökumət sıxıb saxlaya bilmir. Və Prezident Üsul İdarəsi iqtisadiyyatdakı dalğaları daha tez cilovlaya bilər. Amma bunun əksini gördük də, açığında sək, parlamentar sistemdən Prezident Üsul İdarəsinə keçəndən sonra lirə dəyərdən düşdü. Özdə ən az 2 dəfədən çox dəyərdən düşdü. İqtisadi çətinliklər oldu, inflasiya gücləndi. Bu nöqtəyi nəzərdən, əksinə Erdoğan, yenə deyirəm, o qədər təcrübəli siyasətçidir ki, bunu çox açıq şəkildə etiraf da eləyə bilər. Bundan öncə də eləyib. Bundan öncə də deyib ki, filan şeyi səhv eləmişik, filan addımımız səhv olub. Və xalq bunda əksinə belə siyasətçiləri sevir.
Türkiye toplumu sevir. Səhvini itiraf eləyən, səhvdən nəticə çıxaran və deyə bilər ki, bu gücləndirilmiş parlamentar sistem daha yaxşıdır. Prezident Respublikasına keçdik, başkanlıq sisteminə keçdik, müəyyən problemlər yaşandı bununla bağlı. Gəlin yenidən ayarlarımıza geri dönək, daha geniş səlahiyyətə malik olan gücləndirilmiş parlamentar sistemə keçək. Burada da prezidentin rolu güclü olacaq. Yəni, prezident qucaqlayıcı toplumu bir yerdə tuta biləcək bir simvolik, həm də ciddi figur çevrilə bilər gələcəkdə. Hörmətli Natiq bəy, əslində, üzr istəyirəm, sözünüzü tez-tez kəsir, amma ancaq o qədər maraqlı mövzular yaranır ki, bunu istəyirəm bir qarşılıqlı polemika şəklində bir son sualımız da olacaq sizə. Çox vacib məqamlara toxundu həm Züriyyə xanım, həm də siz. Əslində, bu prezidentli məsələsi Rusiya ilə Türkiyədə eyni effekti vermədi. Burada çox vacib məqamlar var. Türkiyə ideoloji toplumdur. Yəni, ideoloji toplumdur. Yəni, ancaq bugün sarı kart niyə verildi? Həm də inflyasiya məsələsi, gəlir məsələsi, pul məsələsi, buzdolabı məsələsi ön plana olduğu biz artıq açıq aydın görməyə başlamışıq. Ancaq Rusiya da niyə belə deyil? Misal üçün, Rusiyanın çox güclü bir maliyyə komandası var. Çox güclü. Sanksiyalar altında qalan Rusiyada, misal üçün, artım belə müşahidə olunur. Türkiyə ilə və Rusiyanı fərqləndirən detal nədir bu məsələdə? Bir çox sadədir bu sualın əslində cavabı. Resurs. Türkiyə resursları xaricdən alır. Təbii qazı, neftin 98%-ni, təbii qazın 97%-ni xaricdən alır. Mendeleyev cədvəlində nə görürsünüzsə Rusiyada var. Yəni, o qədər resursla Rusiya indi Amerikadan da, Yaponiyadan da daha yaxşı yaşayan bir ölkəyə çevrilməli idi. Çevrilə bilmədi deyə problemdir. Amma o resurslar ayaqda qalmağa imkan verir Rusiyanı. Amma Türkiyənin resursu yoxdur, təbii resursu demək olar ki, yoxdur. Türkiyənin əsas resursu coğrafiyasıdır, işlək və bacarıqlı xalqıdır və kifayət qədər ciddi şəkildə logistik üstünlükləridir və istehsal proseslərinin Türkiyədə daha çox önə çıxmasıdır. Turizmdir, xidmət sahəsidir. Yəni, Türkiyə alın təri tökə-tökə qazanır, Rusiya isə Allahdan, təbiətdən aldığı payla dolanır. Aydındır, hörmətli Natiq bəy, sizə təşəkkürümüzü bildirik, dəvətimizi qəbul etdiyiniz üçün, fikirlərinizi bizimlə Yunas TV tamaşaçılarla bölüşdüyünüz üçün. Minnətdaram, çox sağ olun, var olun. Hal-hazırda növbəti mövzumuza keçid edəcək. Məlum məsələdir ki, gündəmdə olan əsas ciddi müzakirə mövzularından biri də Ermənistanın sərhəd xəttində təxribatlara hazırlığı, canlı və hərbi qüvvələrinin aktivləşdirilməsi məsələsi də əslində bizim üçün heç də ilk, necə deyərlər, gözlənilməz, sürpriz, təəccüblü bir məsələ deyil. Çünki ənənəvi olaraq bütün bu müddət ərzində, istər 30 ilə yaxın müddətdə, istərsə də post-münaqişə dövründə qüvvələr balansının tamamilə Azərbaycanın xeyrinə dəyişdiyi bir vaxtda da ənənəvi təxribat ritorikasını biz daimi olaraq şahidi olmuşuq. Lakin bu təxribatlarda hazırki dönəmdə, məhz indiki vaxtda Azərbaycan və Ermənistan arasında etimad quruculuğu prosesi istiqamətində ciddi addımların atıldığı bir vaxtda və eyni zamanda az öncə haqqında bəhs etdiyimiz 5 aprel konfransından öncə belə bir addımın atılması, təxribatın həyata keçirilməsi əslində hansı hədəflərə tam olaraq sökənib bu sualın cavabını axtarmağa çalışacaq? Qeyd edək ki, bugünkü efirimizin qonaqlarından biri də Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politolog İlxan Şahinoğlu olacaq. Ancaq müzakirəmizə keçməmişdən öncə yenidən bir sujetə nəzər yetirək, daha sonra studiyamıza qayıdacaq. Paşinyanın Azərbaycanla sərhəddə qoşun cəlb edərək təlimlər keçirmək istəyinin arxasında rəsmi Bakıya hərbi təzyiq göstərmək kimi dəyərləndirmək düzgün deyil. Paşinyan başda olmaqla bütün ermənilər və havadarlar gözəl bilirlər ki, Ermənistanın Azərbaycanla müharibə dilində danışmağa nə resursları var, nə də hərbi hazırlığı. Paşinyan Azərbaycanla sərhəddə qoşun yığmasının iki mühüm səbəbini demək olar. Təbii ki, fərqli siyasi şərhçilər və politoloqlar digər mülahizə də irəli sürürlər. Amma bizim fikrimizcə Paşinyanın əsas hədəfi budur. Birincisi, Paşinyan əsarətdə olan 8 kəndimizi Azərbaycana təhvil verməyə məcbur qalıb. Amma erməni cəmiyyəti, əsasən də Azərbaycanla sərhəddə yaşayan ermənilər buna hazır deyil. Bu baxımdan Paşinyan kəndlərin verilməsində çətinliklə qarşılaşıb. Ona görə də kəndləri verməsək, müharibə evinizə gələcək fikrini tez-tez işlədir. Məhz bu fikrə əsaslanaraq qoşunları sərhəddə yeritməklə bu ərazilərdə yaşayan ermənilərə baş verənlərin ciddiliyini anlatmağa çalışır. Yəni, sadə dildə desək, erməniləri qorxudur ki, kəndləri verməsək döyüşməyə və məğlub olmağa məhkumuq.
Ona görə qoşunları sərhəddə gətirməklə erməni cəmiyyətini qorxudaraq kəndlərin verilməsi prosesində neytrallaşdırmağa çalışır. Və çox güman ki, buna nail olacaq da. İkinci bir məqam Paşinyan bölgədə süni gərginlik yaratmaqla aprelin 5-də Brüsseldə ABŞ və Avropa İttifaqı rəsmiləri ilə keçiriləcək görüşdə əlini gücləndirməyə çalışır. Bu gərginlik Paşinyana ABŞ-dan və Avropa İttifaqından daha çox həm iqtisadi, həm də hərbi yardımlar almağa kömək edə bilər ki, Ermənistanın baş naziri də bu oyunu oynamağa çalışır. Digər tərəfdən Paşinyan Azərbaycanla sərhəddə gərginlik yaratmaqla Avropa İttifaqı və ABŞ-dan təhlükəsizlik garantiyası almağa çalışacaq. Amma bu garantiyanı ABŞ və Avropa İttifaqı verə biləcəkmi? Əsl sual budur. Rusiya-Ukrayna müharibəsi fonunda Ermənistana belə bir garantiyanın verilməsi inandırıcı görsənmir. Bütün hallarda Paşinyan növbəti dəfə təhlükəli bir oyuna girişib. Müsbət nəticəsi isə heç yaxın üfüqlərdə belə görsənmir. Bəli, Ermənistan yenə də toqquşma, konfrontasiya axtarışındadır və atılan bu addımlar da yeni dostlar axtarışında olması, hərbi intensivliyini deyək ki, genişləndirmək istiqamətində ciddi addımların atılması da əslində yeni layihənin start verilməsinə də eyni zamanda bir işartıdır. Bu mövzuda studiyamızın qonağı ilə müzakirə aparacaq. Qonağımız politoloq Elxan Şahinoğludur. Elxan bəy, xoş gördük sizi. Axşamınız xeyir Züriyyə xanım, axşamınız xeyir Rusif bəy. Axşamınız xeyir xanım. Axşamınız xeyir olsun. Elxan bəy, az öncə də qeyd etdiyimiz kimi yenə də heç də təsadüfi olmayan bir vaxtda Ermənistan sərhəddə aktivliyini artırıb. Təəssüflər olsun ki, canlı meydanda Azərbaycana qarşı heç bir ciddi addım ata bilməyən bu ölkədən biz hər zaman arxadan zərbələr formasında bu kimi təxribatların yalnız şahidi ola bilirik və bu cür aktivləşmənin də hərçənd ki, hərbi təlimlərə yönəlik bir aktivləşmə olduğu vurgulansa da, amma nəticə itibarilə gələcək təxribatlara hədəfləndiyini də əslində söyləyə bilərik. 5000-dən çox hərbiçinin bu təlimlərə yönləndirilməsi də əslində elə bu məqamdan xəbər verir. Siz necə dəyərləndirirsiniz məhz indiki reallıqlar kontekstində baş verən bu aktivləşməni? Mən də günlərdir bu suala cavab tapmağa çalışıram ki, bu təxribat Ermənistan hökumətinə, şəxsən başnazir Paşinyanın nəyinə lazım? Çünki yaxın 3 ildə bu cür təxribatlara biz artıqlaması ilə cavab verdik və istədiklərimizi də əldə etdik. 3 il qabaq yay aylarında təxribat törətdilər Tovuz istiqamətində, 2-ci Qarabağ müharibəsi başladı. Ərazi bütövlümüzün böyük hissəsini bərpa etdi. Daha sonra sərhəddə müəyyən, şərti sərhəddə bizə problemlər yaratdılar, strateji yüksəkliləri nəzarətə götürdü. Elə o, keçən 19 sentyabrdan əvvəl də, sentyabrın başlanğıcında belə deyək, yenidən dırnağası seçki keçirdilər, Ermənistandan təbriklər gəldi, bu da bir təxribat idi. Yenə də biz əməliyyata başladıq, istədiyimizə nail olduq, Qarabağ üzərində suverenliyimizi bərpa etdik. Yəni, bu dərs olmadı mı Paşinyan və onun hökumətinə? Ona görə mən bu sual yenə də cavab tapmaqda hələ ki, özüm də çətinlik çəkirəm. Bu nəyinə lazımdır? Axı, yenə də elə bir cavab verəcəyik ki, biz yenə də itirəcəklər. Məsəl üçün, təxribat olarsa, nə baş verəcək? Azərbaycan ordusu həmin o 4 kəndə daxil olacaq. Ermənistan ordusuna zərbələr endirəcəyik və yenə də itki verəcəklər. Düzdür, Paşinyan özü açıqlayıb, deyib ki, 4 kəndin Ermənistana dəxli yoxdur. 2 yerdə səsləndirib bu fikri. Bir Tavuş bölgəsində ermənilərlə görüşəndə, bir də partiyasının toplantısında ki, bu kənddən Ermənistana dəxli yoxdur. Bunu Azərbaycana təhvil verməsə, Azərbaycan bizə qarşı müharibə edəcək. Bundan sonra addım atmalı idi. Amma qorxur, çəkinir. İndi də 5 apreldə siz də xatırlatdınız Brüsseldə görüş. Amma mən bütün hallarda düşünürəm ki, Brüssel görüşü Azərbaycan üçün böyük təhlükə yaratmayacaq. Bu Rusiyanı Ermənistandan sıxışdırmaq məqsədi daşıyır. Çünki Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı Azərbaycanla münasibətləri gərginləşdirmək istəməzlər. Bölgənin açar dövləti Azərbaycandır. Düzdür, suallarımız yenə də qalır ki, niyə məhz Paşinyanı çağırırlar, niyə Azərbaycan prezidentini də dəvət etməyiblər ki, görüş hər tərəfli olsun. Bu, əlbəttə bu suallar qalır. 5 apreldə heç nə qalmıyor. Bu həftə 5 apreli görəcək. Mən başqa bir ehtimalda nəzərdən keçirməyə çalışıram ki, bəlkə bunu Paşinyana müxalif olan qüvvələr bu təxribatda maraqlı olsunlar. Çünki Paşinyan açıq deyək ki, orduya nəzarət edə bilmir. Orduda 5-ci kolon var. 5-ci kolon dedikdə də Rusiyanın təsir imkanlarını nəzərdə tutur. Və xatırlayın, bu yaxınlarda radikal müxalifət nümayəndələri, o cümlədən keçmiş
Müdafiə Naziri Seryan Ahmanyan nə deyirdi? Erməni komandirlərinə müraciət etmişdi ki, sərhəddəki komandirlərə Paşinyan əmrlərini yerinə yetirməyin. Yəni bu aslında bu qanunsuzluğa qarşı əslində Seyran Ahmanyana qarşı əslində cinayət işi başlamalıdır. Yəni Paşinyan həm ordusuna tam nəzarət edə bilmir və bu təxribatın yaradılmasında əlbəttə ki, xarici siyasi mərkəzlər ola bilərlər. Amma hansı ölkənin xarici siyasi mərkəzi? Amerikanın, Avropanın yoxsa Rusiyanın? Məsələn, mən hesab edirəm ki, Rusiya bölgədə gərginlikdə maraqlıdır. Bəli. Bölgədə gərginlikdə maraqlıdır ki, Ermənistana itirməsin. Və hətta Paşinyanı devirmək planı da elə masada ola bilər Moskvadakı siyasi dairələrin kuluarlarında. Yəni, kiçik bir toqquşma ola bilsin Moskvanın maraqlarına cavab verir. Çünki bu toqquşmaya Paşinyan bilərəkdən gedirsə, güya ki, Amerika və Avropanın dəstəyini alsın, axı yenə də itirəcəklər. Yəni, biz dörd kəndlə kifayətlənməyə də bilərik. Azərbaycan olsun daha çox irəliyə bilər. Nə qazanacaq onda Ermənistan və Ermənistan hökuməti və baş nazir Nikol Paşa? Bunu Avropa və Amerikada da anlamamış deyirlər. Üstə, yəni, Avropa İttifaqı hərbi bir struktur deyil. Yəni, hansı təhlükəsiz təminatı verə bilər? Yaxşı, tutaq, belə bir təhlükəsiz təminatı verildi. Necə təsəvvür etmək olar ki, Ermənistan bir-birinə antagonist zid qüvvələr, Rusiyanın da hərbi bazası olacaq, Amerikanın da, Avropanın da, bunu təsəvvür etmək belə çətindir. Yəni, Rusiyanı çıxartsaydılar başqa məsələ. Demək ki, Ermənistanın taleyi düşünülmədən bu cür senaryolar oynanılır və bugünə qədər necə ki, Ermənistanın siyasi maraqları həmin qüvvələri düşündürməyib, bugün də eyni kontekstdə addımlar atılaraq sadəcə özlərinin çirkin maraqları, riyakar maraqları Cənubi Qafqazda icra olunur və nəticə əlbəttə ki, Ermənistanın özünün siyasi varlığının sual altına düşməsi ilə nəticələnir. Əslində, özür istəyirəm, Elxan müəllim, Züriyyə xanım çox maraqlı bir məqama toxundu həqiqətən. Çünki bugün Züriyyə xanım da qeyd etdiyi kimi proseslər elə bir məcraya yönəlib ki, baxın, bugün Nikol Paşinyanın son tutaq ki, Qazaxa səfəri, insanlarla görüşün çıxmaq şərti ilə son açıqlamaları, bəyanatları, Azərbaycan əleyhinə hər yanları heç də Ermənistanın milli və təhlükəsizlik maraqlarına xidmət eləmirdi. Bəli, Nikol Paşinyana təzyiq varmı daxildə? Çox ciddi təzyiq var. Ancaq nəzərə alaq ki, Nikol Paşinyan bugün təminatçı axtarışına çıxıb. Misal üçün, Granada görüşü niyə ləğv oldu? Ona görə ləğv oldu ki, Fransa iştirak eləmək istəyirdi. Azərbaycan haqlı olaraq imtina elədi. Azərbaycan deyir ki, üçüncü tərəf olacaqsa orada Türkiyə olmalıdır. Onlar da istəmədiyinə görə belə bir mənzərə ortaya çıxıb. Və bu mənzərənin əslində müəlliflərindən biri də həm də Nikol Paşinyandır. Çünki nəzərə almaq lazımdır ki, bölgədə və eyni zamanda həm də onu qeyd edirlər ki, yəqin Elxan müəllim də mənimlə razılaşar, qeyd edirlər ki, tez-tez Ermənistanı Ukraynanın taleyi gözləyir. Əvvəla Ukraynanı Ermənistanı yeniləşdirmək məncə doğru yanaşma deyil. Çünki əvvəla Ermənistan Ukraynalaşa bilməz, ən azından Avropa ilə sərhədi yoxdur, o qədər geniş ərazisi yoxdur. Yəni Rusiya üçün çətin bir loxma deyil. Və digər tərəfdən təminatçı axtaran Ermənistan, mən hesab edirəm ki, əksinə Azərbaycan və Türkiyə ilə daha yaxın olmalıdır. Zəngəzur dəhlizini açmaqla bağlı qərar verəcəyi gün mən bunu bütün əminliklə deyirəm ki, bütün məsuliyyətimlə. Açılacağı gün həm Londondan, həm də Pekindən biz bu açıqlamanı görə bilərik. Ermənistanın təhlükəsizliyi bizim qırmızı cizgimizdir. Necə düşünürsünüz, Zeyxan müəllim? Əslində, həm də Nikol Paşinyanın bu addımları Ermənistanın milli təhlükəsizliyi maraqlarına zidd deyildimi? Bəli, yəni çox təhlükəli oyunlara başvurublar. Nikol Paşinyan özü bu təhlükələri oyununun içindədir. Əslində, təxribat olarsa bu Azərbaycana zərər olmayacaq. Paşinyan özünə birbaşa zərər olacaq. Niyə? Təxribat olsa Azərbaycan ordusu daxil olacaq həmin dörd kəndə. Dörd kəndə daxil olandan sonra Ermənistanda yenə də haraya şir başlayacaq. Rusiyadakı mərkəzlər də bundan öz məqsədləri üçün istifadə etməyə çalışacaq. Amerika və Avropa gəlib köməyinə çata bilməyəcək. Üstə gəldi, əgər keçmişdə Ermənistan yalnız Rusiyanın əmrlərini yerinə yetirirdisə, ona tabe edirsə, indi xəzinələrinin sayı da artıb. İran var, Rusiya var, Avropa İttifaqı var, Fransa var, Amerika Birləşmiş Ştatları var. Və bu dövlətlərin çox fərqli maraqları var. Ermənistanda da bu maraqlar bəzilərinki üstə düşür, bəzilərinki zəhər kəsişir. Ona görə bu çox riskli oyundur Paşinyan tərəfindən. Əgər Brüsseldən təhlükəsiz təminatı almaq istəyir. Özün nə təhlükəsiz təminatı? Yəni, Azərbaycan deyir ki, dörd kənd təhvil verilsin, çərçivə sazişi imzalayaq. Bu elə ən böyük Ermənistana təhlükəsiz təminat olacaq, sülh sazişi. Bunu Türkiyə də verəcək. Türkiyə Azərbaycana koordinasiya edərək ki, biz əl uzadırıq Ermənistana. Gəl bu məsələləri həll edək. Öz taleyi Amerikada, Avropada, Rusiyada, İranda axtarma. Gürcüstan, Azərbaycan, Türkiyə gəl bir yerdə bu məsələləri həll edək. Sən də regional layihələrin tərkib hissəsi ol. Zəngəzur dəhlizi əlahiddə bir dəhliz olmayacaq. Orta dəhliz layihəsinin tərkib hissəsi olacaq. Sənin üçün də bu yaxşıdır, sənin üçün də bu vacibdir. Paşinyan öz-özündə sanki bunları anlayır və bəzən də səsləndirir, dilə gətirir. Amma sonra addım atmır.
addım atmamasında mən onun bu qorxuların çoxluğu ilə bağlayıram ki, bu prosesə özü tam nəzarət edə bilmir ölkəsi içində. Hökumətdə də deyilənə görə indi fikir ixtilafı yaranıb. Orduya dediyim kimi, orduya tam nəzarət edəmir. Təhlükəsiz sistemi də ola bizim problemlər və müxtəlif qüvvələr ölkə daxilində ona qarşı birləşib. Bu radikal müxalifətdir, bu Qarabağ separatçılarıdır, bu kilsədir, Rusiyadakı mərkəzlərdir. Bu qüvvələr ona qarşı birləşib. Ona görə bu vəziyyətdən çıxmaq istəyirsə, əslində bizlə və Türkiyə ilə gələn məsələləri həll etsin. Ən vacib təhlükəsiz təminatını ona Azərbaycanla Türkiyə verə bilər. Misal üçün, deyirlər ki, 4 kəndi Azərbaycana qaytarandan sonra kommunikasiya xəttlərinin yerini dəyişmək lazım. Niyə dəyişirsiniz ki? 4 kənd bizə verilsə, çərçivə sazişi imzalansa, o kommunikasiya xəttləri biz təhlükə yaradası deyilik. Əgər sülh sazişi varsa, anlaşma varsa, yəni heç o kommunikasiya xəttlərini hansısa geri, hansısa başqa rayonlara, Ermənistan rayonuna çəkməyə nə də ehtiyac olmayacaq. Ona görə Paşinyan indi 5-də gedir Brüsselə. Anthony Blinken də orada olacaq və son xəbərlərə görə NATO baş katibi Jens Stoltenberg də olacaq. İndi bir qədər öncə mən bir proqramdaydım, orada da belə fikirlər səsləndi ki, güya NATO da nəsə dəstək verir. NATO nə dəstək verə bilər Ermənistanın? NATO baş katibi nominal bir figurdur, baş katibi olsa da. O, orada neçə dövlətin rəyini nəzərə alır. Türkiyənin rəyini nəzərə almadan NATO Ermənistana nə təminat verə bilər, necə dəstək verə bilər? Bu mümkün deyil. Praktik olaraq mümkün deyil. Hörmətli İlham bəyim, buyurun Zülfiyə xanım. Mən burada mütləq şəkildə İran amilinə də İlham bəyin toxunmasını çox istərdim. Çünki Ermənistanın belə ifadə edək, öz topuğuna sıxma meyillərinin olması, yəni faktiki olaraq, elə İlham bəy siz də qeyd etdiyiniz kimi, atdığı addımlar bu ölkənin birbaşa siyasi varlığının bitməsinə yönələcək addımlardır. Hərçənd ki, o Paşinyanı hakimiyyətə gətirən qütbün şərtlərini diktə edir Paşinyan, amma istənilən halda Azərbaycanın və Türkiyənin sülh əlinin sıxılmaması ilə bu ölkənin artıq xəritədən silinmə ehtimalları belə gücləndirilmiş olur və hazırda atdığı addımlar sanki eyni zamanda İranın da dəyirmanına su tökmək məqsədi daşıyır. Burada bu sabotaj meyillərində İranın payı nə qədərdir? İran həmişə kimi ikili oynayır. Həqiqətən, Zülfiyə xanım, razıyam sizlə. Məntiqlə əslində Ermənistanın qərblə yaxınlaşması, qərb deməyək, özüm də heç o ifadədən xoşum gəlmir, qərbdə müxtəlif dövlətlər. Yəni, tutaq Amerika Birləşmiş Ştatları, Fransa ilə bu qədər yaxınlaşması, əslində İranın maraqlarına məntiqlə ziddir. İran həmişə nə deyirdi? Bölgənin məsələləri bölgə ölkələri öz aralarında əməkdaşlıq edir. Və Fransanın Ermənistanda fəallığının əleyhinə deyil, belə çıxır da. Çünki məsələn, İrandan mən bir təklif eşitmədim Fransa səfirinə sözlərim. Heç bir təklif verilmədi. Eləcə də Amerika Birləşmiş Ştatları. Biz nəsə bu siyasəti yürütsəydi, indi ara yaşır salmışdı İran. Vay, qoymayın, Azərbaycan Amerika ilə yaxınlaşır, Fransa ilə çox sıx yaxınlaşır, olmaz belə. İkinci Qarabağ müharibəsindən sonra bizə qarşı necə təzyiqlə üzləşdi? Nə bilim, nə qədər təlimlər keçirdilər bizimlə sərhəd siyasət yürüdür? İranda bu məsələdə düşmənin mənim dostumun prinsipindən çıxış edərək, hər ikisi bizə qarşı bu prinsipdən çıxış edir. Doğrudur, mən demirəm ki, tam İran həm də razıdır bu prosesdən. Məsələn, bu günlərdə Ermənistan Müdafiə Naziri Papikyanı çağırmışlar Tehrana. Ola bilsin, nəsə yumuşaq şəkildə təmbəh ediblər onu ki, yəni Fransanı anladıq, amma Amerikaya çox bel bağlamayın, Amerika İranın qatı düşmənidir. Ola bilsin, belə bir yumuşaq şəkildə etirazlarını bildirir. Amma hal-hazırda, məsəl üçün, Brüsseldə görüş keçiriləcək, məsəl Moskvadan müəyyən qədər etiraz var, amma Tehrandan tık səs çıxmır. Tık səs çıxmır. Yenə deyirəm, Brüsselə Paşinyan yox, İlham Əliyev yollansaydı. İndi bəyanat dalınca gəlmişdi. Bəyanat dalınca gəlmişdi. Yəni, bu məsələdə sanki maraqlar üst-üstə düşür. İranın və Avropadakı bir qisim dövlətlər. Ona görə belə baxanda biz görürük ki, bizə hər istiqamətdən bizə qarşı qüvvələr birləşiblər. Rusiyadakı mərkəzlər, İrandakı mərkəzlər. İndi bizdə bəzi qərb ölkələrində sərt tənqid edirlər. Halbuki mən biraz çox da məsələn qırmızılı cizgilərin keçirməsinin o qədər tərəfdarı deyim. Amerikanı tənqid edəndə unutmayaq ki, Amerika ilə enerji və təhlükəsiz sahəsində əməkdaşlıq edir. Amerika Azərbaycanın düşməni deyil. Ola bilsin, orada müəyyən qüvvələr var, erməni lobbisi ilə sıx bağlıdır. Amma hər halda Dövlət Departamenti, Pentagon Azərbaycanın əhəmiyyətini anlayırlar. Bu sahələrdə əməkdaşlığımız var. Təsadüfü deyil ki, bu günlərdə Azərbaycanın enerji naziri də Vaşinqtona çox uğurlu bir səfər etmişdi. Əməkdaşlığın yolları müzakirə olmuş. Yəni, Amerikanı biz düşmənlər siyasına yerləşdirən mənim. Fransa aydındır, bütün körpüləri bizlə yandırır.
bütün körpüləri. Amma Amerika bizim üçün Fransa deyil və olmamalıdır. Və indi düzdür, Brüsseldə görüşə Okean otayından Anthony Blinken də gəlir. Bu da bizdə müəyyən suallar doğurur ki, yəni bu qədər dünyada hadisa baş verəcək. Super dövlətin dövlət katibi nəyə görə vaxt tapır? Ermənistana görə gəlir Brüsselə. Hə, burada müəyyən bizim cəmiyyətdə də suallar var ki, bəlkə Azərbaycana qarşı nəsə fikirləşir. Amma yenə təkcə, mənim fikrimcə, şəxsi fikrimcə, bu sırf Rusiyanı Ermənistandan sıxışdırmaq planıdır. Bu da olsun da, bunun bizə nə zərəri var ki? Yəni, biz ömür boyu nə deyirdik ki, Rusiyanın bölgəyə təsir imkanları azalsın. Yəni, mən hesab edirəm ki, Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Cənubi Qafqazda yeni müharibədə maraqlı deyirlər. Ukrayna onlara kifayət edir. Əgər bu bölgədə müharibədə maraqlı olan kimsə varsa, bunu Rusiyadakı mərkəzlərdə axtarmaq lazımdır. Hörmətli İlham əlim, əslində, biraz öncə çox vacib məsələyə toxundunuz. Mən bir istəyərdim bir qədər bu məsələnin daha dərin qatlarına inməyə çalışaq. Fransa, dediniz ki, bəlkə də misal üçün İran rəhbərliyi Papikyanı çağırdı İrana, Tehrana, ona bir qulaq vurması verdi və Fransanı başa düşdü, amma Amerika olmaz. Fransa niyə başa düşdü? Misal üçün, sizə də elə gəlirmi ki, misal üçün Fransa və digər bu qəbildə olan dövlətlər İrana bir təhlükəsizlik təminatı veribmi ki, siz heç bir təhlükə gözləmir, ancaq Ermənistanla bağlı siyasətimizdə siz qarışmayacaqsınız? Və yaxud da qərbdə ona qarşı yaranan bloklaşmanı parçalamaq niyyətini Fransa öz üzərinə götürüb. Bu apavanı da biz əslində sizə bilirik. Əslində bəli, yəni Fransa indi Avropa İttifaqının iki aparıcı dövlətindən biri olduğuna görə Ermənistan mövzusunda biraz inhisarı alıb Avropada. Başqalarını qoymur bu məsələ ilə məşğul olmalı. Deyir, Ermənistan məsələsi sanki mənliydi. Bu Rusiyanı da mən sıxışdıracam Ermənistanda, İranla da mən dialoqa aparacam. Azərbaycana da imkan verməyəcəm ki, hədəflərinə çatsın. Çünki məsəl üçün Zəngəzur dəhlizi haqqında biz danışanda əslində bu dəhliz Avropa İttifaqının maraqlarına cavab verir. Niyə cavab verir? Amerikanın maraqlarına cavab verməyə bilər. Bəli, bəli. Çinlə rəqabəti var. Çini sıxışdırmağa çalışır. Amerikanın əsas belə deyək də rəqibi, düşməni Rusiya deyil. Çini birinci sırada qoyurlar. Bəli, istəməz ki Çin ticarətdə birinci liderlik rolunu qoysun və istəməz ki Çin məhsulları tutaq ki orta dəhliz Azərbaycan üzrə Avropaya çatsın. Amma Avropanın maraqları fərqlidir. Avropa Çinlə ticarət ilişkilərini davam etdirmək istəyir. Çin öz məhsullarını hansı yollarla çatdırır Avropaya? Rusiya dəmir yolu, amma o problemlərlə üzləşir, çünki Avropanın Rusiyaya qarşı sanksiyaları. Okeanlar indi Qırmızı dənizdə vəziyyət gərgin. Husilər ticarət gəmilərinə hücum edir. Və Süveyş kanalında da gəmilərin sayı da azalıb. Ona görə Afrikanı dolaşmaq məcburiyyəndə bu da uzun məsələ. Ən münasib yol orta dəhlizdir. Zəngəzur dəhlizi açılsa orta dəhliz tam gücü ilə işə düşər. Bu əslində Avropa İttifaqının maraqlarına da xidmət edə bilər. Yəni hətta bu məsələdə Fransa ilə Avropa İttifaqının maraqları üst-üstə düşmür. Brüssel məncə orta dəhliz və Zəngəzur dəhlizində maraqlı olmalıdır. Fransa tam əksinə bunun əleyhinə çıxmır. Yəni dərinə getsək Avropanın içində də əslində fikir ixtilafı var. Ona görə fikir verin, Brüsseldəki görüşə gəlin bir sual verin. Sizcə Macron niyə qatılmır Brüsseldəki görüşə? Əgər Ermənistan Avropadakı əsas sponsoru Macrondursa, Fransa niyə qatılmır? Blinken var, von der Leyen var Avropa İttifaqının icraçı qurulu. Hətta Jens Stoltenberg də qatılacaq. Amma Macron görürsünüz qatılmır. Və yaxud Macrona izah edə bilər ki, hələlik sən kənarda deyən, sən toplantıya qatılsan, bu sırf anti-Azərbaycan görüntüsü yaradacaq. Belə bir görüntünü də Vaşıqdın və Brüssel əslində vermək istəmir. Bəli, bu konferansa həm də sülh danışıqlarının davamı kimi keçiriləcək bir tədbir donu geyindirməyə çalışılır. Anthony Blinken'in də bəyanatında bu məsələ səsləndirilmişdir. Bəli, tamamilə haqlısınız. Biz indi çox təhlükə gözləyirik Brüsseldə, amma tam tərsi də ola bilər. Və Paşinyanı anlada bilərlər ki, Azərbaycanla qısa müddətdə sülh sazişi, çərçivə sazişi imzala, dörd kənd məsələsini yubatma. Bunu həll elə, çünki Azərbaycanla Ermənistan arasında sülh yenə təşkil edən Vaşıqdın və Brüsselin maraqlarına cavab verir. Gərginliyi onların maraqlarına zidd, təsəvvür edin ki, gərginliyi yaratdılar. Yeni bir müharibə başladı. Bunun nəyi Amerikan maraqlarına xidmət edəcək? Bunun nəyi Avropa İttifaqının maraqlarına xidmət edəcək? Bunu Türkiyə də məncə anlayır. Təsadüfü deyir ki, Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan bu günlərdə Vaşıqdına getmişdi və müzakirə etdikləri mövzular içərisində Cənubi Qafqaz, Azərbaycan, Ermənistan dialoqu da var. Və orada hətta Vaşıqdınla Ankara arasında bəzi sualların olmasına rəğmən qərara gəldilər ki, Cənubi Qafqaz siyasətini də koordinasiya etsinlər. Əgər Ankara bilsəydi ki, Amerikan maraqları Azərbaycanla Ermənistanın toqquşmasıdırsa, Hakan Fidan, Vaşıqdın da bu sövdələşməyə gedərdi mi?
Elxan Bey, bir de esas meselelerden biri de 4 kentten sonraki mərhələdir. Çünkü ilkin olarak, elə az önce de bu meseleye toxunuldu ki, ilk mərhələdə anklav olmayan 4 kentin qaytarılması ilə bağlı karşı tərəfdən, bəli, karşı tərəfdən pozitiv meyillərin olduğunu biz müşahidə edə bilirik. Elə siz de onu qeyd elədiniz ki, iki dəfə həm Tavuşda keçirdiyi görüşdə, həm də partiyanın, mülki müqavilə fraksiyasının qapalı görüşündə də bununla bağlı müsbət bir bəyanatların olduğunu biz müşahidə etmişdik. Eyni zamanda fraksiyanın təmsilçisi, millət vəkilinin də həmin qapalı görüşdə məhz bu istiqamətdə fikirlərin olması ilə bağlı da bir bəyanatı var idi. Dört kentten sonraki mərhələyle bağlı ancaq sanki bir mənalı bir yanaşma mövcud deyil. Və, qeyri-müəyyənlik mövcuddur hələ mövcuddur. Ki. Və 5 apreldə keçiriləcək həmin konferans, hərçənd ki onlar sülh danışıqlarının davamı kimi bunu qiymətləndirsələr də, amma istənilən halda müəyyən faktorlar var ki, bu bizə deməyimizə əsas verir ki, burada hərbi paktın imzalanması, Ermənistanın silahlandırılması məsələsi gündəmdədir və bu silahlandırma ikinci mərhələ üçün Ermənistanın revanşist meyillərini gücləndirə bilərmi? Əslində yeri gəlmişkən İlxan müəllim bu sualı bir qədər genişləndirək. İndi hörmətli Züriyyə xanım da bildirdi. Biraz öncə siz də toxundunuz ki, bu misal üçün sərhəddə qoşun toplanması kimin maraqlarına xidmət edir? Nikol Paşinyanın mı? Qətiyyən. Qətiyyən xidmət eləmir. Çünki nəzərə alsaq ki, bunu bir dəfə də danışmışıq sizinlə. Deməli Züriyyə xanım, təsəvvür edin, Nikol Paşinyan deyir ki, biz KTMT-də fəaliyyətimizi dondururuq. Düzdürmü? Dəfələrlə deyib, hələ də deyir. Təsəvvür edin ki, Qazax istiqamətində, kəndlər istiqamətində Nikol Paşinyan oradakı yerli əhaliyə deməyib ki, belə bir mənzərlə təsəvvürləyək, deməyib ki, buradan çıxın. Və Azərbaycan tərəfi səbrində bir müddəti var, beynəlxalq hüquq əsas gətirir, əslində güllə atmağa da ehtiyac yoxdur, o kəndlərin əksəriyyəti boşdur, gedir o kəndlərdə hətta daxili qoşunlarımız oturur. O zaman ermənilər sual edəcək ki, Nikol Paşinyan, sən axı deyirdin biz Rusiyadan ayrılırıq filan, sən əgər KTMT-də fəaliyyətimizi dondurmasaydın, Rusiya bizi müdafiə edəcəkdi kimi fakt qarşısında qala bilərdi. Bugünkü mənzərə ondan ibarətdir ki, Nikol Paşinyan qətiyyən belə bir qarşıdurmada maraqlı görünmür əslində. Və digər tərəfdən də Nikol Paşinyanın, həmin o siz də qeyd etdiniz, Tavuşa səfəri, insanlarla danışması, bundan az müddət sonra Seyran Ohaniyan, onların keçmiş müdafiə naziri, gedir Bağani Sayrıma, Əskiparaya, gedir orada sadəcə yerli insanlarla deyil, ordu üzvləri ilə danışır və deyir ki, Nikol Paşinyanın verəcəyi qərardan asılı olmayaraq, siz o qərara, əmrə uymayın, tabi olmayın və Azərbaycana qarşı müqavimət göstərin. Ardınca isə biz sərhədə həm canlı qüvvə, həm də hərbi texnikanın daşınmasının görüntülərini görmüş oluruq. Bu görüntüləri harda izlədik, bu da əlavə bir müzakirə mövzusudur. Buyurun, Elxan bəy. Bəli, yəni vəziyyət biraz qarışıqdır. İndi Paşinyan hansı təkliflərlə gedir Brüsselə, o gizli saxlamağa çalışır. Amma Paşinyan özünə başına bəla da aça bilər. Çünki o Ermənistanda olmadığı müddətdə radikallar fəallaşa da bilərlər. Yenə də deyirəm, Rusiyanın hansı planlar cizdiyini də söyləməyə çətindir. Çünki Rusiya rəsmilərinin son günlər bu Brüssel görüşü ilə bağlı Paşinyana təzyiqi də artıb. Xeyli açıqlamalar veriblər Paşinyan əleyhinə. Paşinyan əgər Avropa və Amerikadan təhlükəsiz təminatı almaq istəyirsə, ilk növbədə siz də xatırlatırsınız, kollektiv təhlükəsiz müqaviləsi təşkilatını tərk etməlidir. Birinci addım atılıb, yəni kiçik addım olsa da havalimanı Zvartnovsdan İrvandakı Rus sərhədçiləri avqust ayına qədər çıxmadı. Amma o kiçik addımdır. Niyə? Çünki orada bir 10-15 Rus sərhədçi var. Strateji məsələ deyil, bəli. Türkiyə hərbiçiləri istisna olmaqla, Türkiyə sərhədində yerləşir. Strateji qərar Türkiyə-İran sərhədindən Rusiya qoşunlarının çıxarılması olar. Strateji qərar Rus hərbi bazasının çıxarılması olar ki, bu amma çox çətindir. Çünki Paşinyandan əvvəlki hakimiyyətdə 2040-cı ilə qədər sazişləri var. Rusiya məhz bu adda Ermənistana müdaxilə edə bilər. Ukraynaya necə müdaxilə etmişdi? Ukrayna hansı bəhanə ilə Rusiya müdaxilə edir? Güya orada rusları əzirlər, əziyyət verirlər Donbasda. Denasifikasiya adı ilə, yəni rus əhalisinə qarşı belə deyək, zorakılığı güya son qoymaq üçün Ukrayna müdaxilə edir. Ermənistanı da biz hansı bəhanə ilə müdaxilə edə bilər? Deyə bilər, Ermənistan müqavilələri yerinə yetirmir, müqavilələrdən boyun qaçırır, hərbi baza ilə bağlı, kollektiv təhlükəsiz müqavilə. O adla Ermənistana da intervensiya edə bilər. Ona görə Paşinyan üçün çox çətin olacaq. Hə, bir tərəfdən Avropa və Amerikadan təhlükəsiz təminat alır. İkinci tərəfdən Rusiyanın ipləri qoparsın. İqtisadi zəmində Rusiyanın ipləri qopara da bilməyəcək. Bu Ermənistana baha başa gələ bilər. Niyə? Çünki son illər Ermənistan Rusiya arasında ticarət mübadiləsi artıb. Misal üçün Ermənistan öz konyakını Fransada sata bilərmi? Fransa qardaşıdır, bacısıdır, nə bilir, nə edir?
Avropa standartları var. Ancaq Rusiya bazarında sata bilər. Meyvələri də Rusiya bazarında sata bilər. Bu günlərdə Peskov necə hədələmişdi Paşinyanı? Demişdi Rusiyada yaşayanların qayıdışı, bəli. Ermənistanda yaşayanlar da bu bilirsiniz nə deməkdir? Yəni elə eləmək ki, bu erməniləri geri göndərib sizdə bir sosial partlayış əmələ gəlir. Və başqa bir mesajı da olmuşdu Paşinyana. Bu Putin mesajıdır, sadəcə Peskovun dili ilə səsləndirilir. Demişdi ki, Rusiyada yaşayan ermənilərin Ermənistana pul köçürmələri milyardlarla dollardır, hətta Ermənistan büdcəsini aşır. Bu da ikinci bir xəbərdarlığı mesajıdır ki, bunun qarşısını Rusiya kəssə, siz acından ölərsiniz. Başqa yerlərdən bu qədər pul köçürmələri Ermənistandan yox. Yəni, onda gərək Amerika və Avropa Paşinyana elə bir təhlükəsizlik və iqtisadi təminat versin ki, ona milyardlarla dollar versin, silah-suzlar versin. Verəcək, heç Ukraynaya vermirlər. Ukrayna bir köynək yaxındır qərb ölkələrinə, Amerikaya, Avropaya. Ukrayna hələ də dilənir ki, mənə Patriot raketləri niyə gecikdirirsiniz, F-16 təyyarələri niyə gəlib? Mart ayında söz vermişlər, F-16-lar veriləcək. Mart ayı dünən bitdi. Hani F-16-lar? Bağıra-bağıra qalıb Ukrayna prezidenti. Bir neçə gün ərzində silah-sursat gəlməsə, biz bir bəzi mövqelərdən də geri çəkilmək məcburiyyətində qalacaq. Bu hələ Ukraynadır. Belə deyək də, Avropaya və Amerikaya yaxın. Görün də Ermənistana durub verdikləri vədləri yerinə yetirəcəklərmi? Aydındır. Hörmətli Elxan müəllim, sizə təşəkkürümüzü bildiririk. Dəvətimizi qəbul etdiyinizə görə, dəyərli fikirlərinizi bizimlə Günas TV tamaşaçıları ilə bölüşdüyünüzə görə. Minnətdaram. Çox sağ olun. Var olun. Həqiqətən də çox önəmli proseslər cərəyan edir regionda və Ermənistan bugün asılı vəziyyətdə olması ilə özünün necə ki varlığında bir marionet siyasəti var və bugün həmin ssenarini davam etdirməsi ilə özünün tamamilə maraqlarına uyğun olmayan bir siyasət aparır ki, bu da özünün, elə Ermənistanın özünün siyasi varlığının sual altında olması ilə nəticələnir və üstəlik də hər nə qədər ki Azərbaycan özünün haqlı maraqları istiqamətində ciddi uğurlar əldə etsə də və bir dik duruş sərgiləsə də istənilən halda Cənubi Qafqazın təhlükəsizliyi məsələsi artıq sual altına düşməli olur və bu təhlükəsizliyin müdafiəsi istiqamətində daha ciddi səylərin ortaya qoyulması tələb olunur. Əslində, yeri gəlmişkən, Züriyyə xanım, həqiqətən də bizim qarşımızda olan, bugün artıq Ermənistan bizim qarşımızda deyil, ümumiyyətlə bizə rəqib deyil, əvvəl də belə deyildi bu arada. Sadəcə olaraq, bugün bizim tərəf müqabilimiz, hansı ki biz istəyirik sülh müqaviləsi imzalayaq, orada dövlət adına heç bir detal qalmayıb. Təsəvvür eləyin, Nikol Paşinyan deyir ki, bu kəndlər təhvil verilməlidir. Seyran Ohanyan, Elxan müəllim də qeyd etdi. Seyran Ohanyan fraksiya üzvü çıxıb gedib deyir ki, müqavimət göstərin. O dərhal həbs olunmalıdır. Və çox ciddi şəkildə ona bir dərs verilməlidir, cəza tədbirləri görülməlidir. Ancaq verilmədi. Çünki orada bir siyasi iradə lazımdır, o da yoxdur. Və bunu şərtləndirən amillər də var təbii ki. Digər tərəfdən xatırlayın, 50 nəfərlik bir qrup var idi. Deyirlər ki, biz müqavimət göstərəcəyik Azərbaycana qarşı və biz təslim olmayacağıq, Qazaxın kəndləri verilməyəcək. Nə oldu? Onlar həbs edildi. Daha sonra nə oldu? 2-3 nəfərlik bir qrup gəldi bir polis bölməsini. Təsəvvür bu sadə bir mülki obyekt deyil. Bir polis bölməsini gəldi, əlini aldı, əl qumbarasına dayandı qapının ağzında və bunu şərtlər diktirəməyə başladı. Gəlib sual verirlər ki, niyə edirsən? Deyir, mənim şərtlərim var. O şəxslər buraxılmalıdır. Və inana bilirsiniz, buraxılır. Yəni, belə bir çox ciddi bir... Bu kimi gülünc iddiaların həm də nəticəsini biz 23 saatda separatizmin ləğvi ilə göstərmiş olduq. Ona görə də bu iddiaların əslində, yenə deyirəm, nəticələrinin Azərbaycanın siyasi maraqlarının tədbiqi baxımından, incir olması baxımından heç bir ciddi nəticəsi olmayacaq. Elə az öncə İlham bəy də bu məsələyə toxundu ki, əslində 5 aprel konferansının bu baxımdan ciddi bir nəticələri mövcud deyil. Amma istənilən halda suyu bulandırmaq, bölgədə vəziyyəti sabitliyə xələr gətirmək məqsədi daşıyır ki, bu istiqamətdə də rəsmi Bakının ciddi səyləri var və bu səylərin bundan sonra da davam etdirilməsi istiqamətində böyük bir zamana ehtiyac qalmış olur. Belə, dəyərli Günas TV izləyiciləri, daha bir efirimizin sonuna gəldiyi. Qeyd edeyim ki, studiyada mən idim, aparıcınız Rusif Məmmədsoy. Və mən Züriyyə Qarayeva. Bizim mövqeyini hər zaman elə bizim mövqedən eşidin. Yenidən görüşmək ümidi ilə. Sağ olun.